Bismillahirrahmanirrahim. Əziz müsəlmanlar, bir qədər bundan əvvəl gözəl bir məsciddə zöhr namazını qıldıq. Məsciddə baxdım ki, müxtəlif cür dini kitablar var. O cümlədən də bütün dünyanın tanıdığı, qəbul etdiyi İmam Buxari rahimahullahın səhih hədislərindən ibarət kitab. Qərara gəldim ki, xalqımıza nəsihət edin. Demək, hal-hazırda Azərbaycanımızın içində bəzi insanlar var ki, İmam Buxarinin səhih hədislərini inkar edir. Ümumiyyətlə, hədisləri inkar edir və təbii ki, burada məqsəd İmam Buxari deyil, Peyğəmbərimiz sallallahu əleyhi və səlləmdir, onun hədisləridir. Belə insanlara nəsihət etmək istəyirəm, özünüzü yormayın. Allah subhanahu təala Quranda nə deyir? Yuridun ən yutfi nurallahi bi əfvahihim, vallahu mutimmu nurihi vəlev kərihəl kafirun. Onlar Allahın nurunu söndürmək istəyirlər öz ağızları ilə. Kafirlərin xoşuna gəlməsə də Allah öz nurunu hər tərəfə yayacaq. Allah öz nurunu hər tərəfə yayacaq nə deməkdir? İndi deyəcəm, özünüz başa düşəcəksiniz. Demək, dünyanın əksər dillərində İmam Buxarinin səhih hədislərdən ibarət toplusu, o kitab Səhih Buxari tərcümə edilib. Rus dilinə, ingilis dilinə, fransız dilinə, Azərbaycan dilinə, türk dilinə və s. dillərə və əksər məscidlərdə rəflərə qoyulub. Müsəlmanlar o rəflərdən o kitabı götürür, oxuyur, içində deyilənlərə iman gətirir. Diqqət edin, bunun qabağını kim ala bilər? Kim deyə bilər ki, boş şeydir Buxari? Kim deyə bilər bunu? Əlbəttə ki, kim deyirsə özünə pislik eləyir. Çünki 15 əsrdir bu kitab, yəni o hədislər insanlar tərəfindən qəbul edilir, bundan sonra da qəbul ediləcək. Sizə özümüzdən, Azərbaycanımızdan, Azərbaycanımızın dahisindən bir misal çəkəcəm. Nizami Gəncəvi, Allah ona rəhmət eləsin. 7 gözəl əsərində görün nə deyir. Deyir ki, dünyada nə qədər kitab var belə, çalışıb, əlləşib gətirdim ələ. Ərəbcə, dərizə yeri düşərkən, Buxari, Tabari əsərlərindən oxudum, oxudum, sonra da vardım, hər gizli xəzinədən bir dür çıxartdım. Diqqət edin, Nizami Gəncəvi bilirsiniz, Allah ona rəhmət eləsin, o Gəncədən kənara çıxmayıb. Yaxşı bəs, İmam Buxarinin kitablarını, nəinki Səhih Buxarini, digər kitabları da var, Ədəbül Mufrad var, tarix kitabı var, 20-yə yaxın kitabı var, bu kitabları hardan əldə edib, hardan oxuyub, hardan öyrənib və o kitablardan öyrəndiklərindən öz şeirlərində misallar göstərib. Öz şeirlərində misallar göstərib. O misallardan birini sizə deyirəm. Yəni, hədisə əsaslanaraq deyir ki, yaxşı adamlarla sən olsan həm söhbət, yaxşıdan yaxşılıq görərsən fəqət. Çəməndə oturan gül ətri verər, nadanla otursan zərəri dəyər. Bu şeir parçasını hansı hədisdən qaynaqlanıb, hansı hədisdən götürüb? Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, yaxşı dostla pis dostun misalı ətir satanla körük vuranın misalına bənzəyir. Ətir satanla otursan, səndən gözəl iyi gələcək. Körük vuranın yanına gəlib getdikdən sonra üstündən tüstü izi gələcək. Əziz müsəlmanlar, oxuyun. Oxuduqsa elminiz artacaq, elminiz artdıqsa da həqiqətin nə olduğunu biləcəksiniz. İmam Əli radiyallahu anhunun gözəl bir sözü var. Deyir ki, haqq kişilərə görə tanınmır. Əksinə, kişilər haqqa görə tanınır. Buxari kimi kişiləri Allah subhanahu teala haqqı yaydıqlarına görə əsrlər boyudur ki, ucaldıb insanlara tanıtdırır, sevdirir. Bundan sonra da onu sevəcəklər. Haqqı bil, Əli ibn Əbi Talib davam edir, deyir ki, haqqı bil, ona əməl edənləri də tanıyacaqsan. Subhanakallahumma və bihamdik, əşhədu ən lə ilə illən, əstəxfiruka və atubu iləyik.